Biri-birindən gözəl mənzərələr, ilmələrin dili ilə sanki nağıllar aləminə səyahət etmişik. Bu anlar Heydər Əliyev Fondunun dəstəyi ilə icrasına 2016-cı ildən başlanılan layihə çərçivəsində hazırlanan Azərbaycan xalçası ilmələrin rəqsi adlı yeni xalça kolleksiyasının təqdimatında yaşanırdı. Bu kolleksi 8 ilə başa gəldi. İlk dəfə eskizləri elədik. Heydər Fonduna təqdim elədik, bəyənildi, dəstəkləndi və bugünəcəndə bizi dəstəkləyirlər və Kan şəhərində 19-da, 20-də Fransada, Paris şəhərində, UNESCO-nun baş qərargahında. İndi bu ildə Azərbaycanda axırki öz tamaşaçılarımıza, öz vətəndaşlarımıza göstəririk. Heydər Əliyev Fondunun qədim sənətə yeni nəfəs verən kolleksiyasındakı xalçalar və dəst xalı qəbələri bənzərsiz sənət nümunələri kimi ziyarətçilərin də marağına səbəb oldu. Kolleksiyadakı xalçaların hər biri naxışları, ornamentləri vasitəsilə ziyarətçilərə öz mesajlarını çatdırırdı. Xalçaların içərisində diqqətimi çəkən bir xalça oldu ki, bunun adı yaranış xalçasıdır. Burada quzuların qırxılmasından, xalçanın toxunmasından, xalçanın rənglənməsindən və bütün sonrakı proseslərdən bəhs edilir bu sənət əsərində. Yəni, yaranış əsərində xam malın hazırlanmasından xalçanın tam ərsəyə gəlməsinə kimi bütün mərhələlər parlaq bədii dillə öz əksini tapıb. Yeni kolleksiyanın yaradılmasında Azərbaycanın xalq rəssamı Eldar Mikayzadə başda olmaqla 6 rəssam və 14 toxucu iştirak edib. Təbii boyalarla rənglənən xalçalar ipək və yundan toxunub. Burada 170 rəng və çalarlardan istifadə olunub. Xalça istər-istəməz sevir, çəkir insanı. Niyə görə Azərbaycan qadını? Çünki xanımlarımız həm gözəldirlər, həm də ürək hisslərini, ürəkdən keçən bütün gözəlliklərini, baxın, bu xalçaları tək edirlər. Üç xalça ayrı-ayrılıqda toxunulub. Sonra onların üstləri basılır. Bak, görürsünüz ki, üstündə hərəsindən bu ayrı-ayrı toxunub, bu xalçaların üzərini stalaktit. Yəni, demək istəyirəm ki, onlar bu xalçaların üzərində bir başqa bir gözəllik. Bir var belə bir tək bir xalça olsun. Amma burada üç xalçadır. Gördüyünüz ki, cənnət quşlar. İstədiyiniz bütün quşları burada biz toplamışıq. Xalçaların ərsəyə gəlməsində zəngin flora və faunamız, təkaldus tikmələri, zərif zərgərlik məmulatları tükənməz ilham mənbəyi olub. Onu da deyək ki, Azərbaycan xalçası ilmələrin rəqsi kitabının təqdimatı da böyük marağa səbəb oldu. Xanlar Mehdiyev, Rizvan Əkbərli, İTV Xəbər.